Bu o kadar saxtakardır ki, yani maşinlik. Bu adam mədnədən qovdular. Bu Elmiş yazırdı. Elmişin də oğurluq elədi. Hansı götürüb bir dənə Hənəfi alimin sözünü öz sözü kimi verib. Orada da alimlər araşdırdılar ki, bu oğrudur. Və bunu Elmiş də məhrum elədilər. Adının qabağına doktor zad yazırdı. Doktor sözünü silib bilinindi. Özü şeyx yazır. Mədnədən qovdular, biabırçı qovdular. Hətta lövhədə asdılar ki, bu Elmiş də oğurluq elədiyi üçün bir ay ərzində Mədinəni tərk etsin. Yəni biabırçılıqla o Elmişindən məhrum oldu. Qovdular, doktorantura da ala bilmədi. Çünki saxtakardır bu insan. Yəni düşünün, Elmiş də bu saxtakarlıq eləyir. Alimin, Hənəfi alimin sözünü öz sözü kimi təqdim edir. Və elə bilib ki, alimlər bunu bilməzlər. Hansı ki, ona görə qovdu. Yəni bu insan saxtakardır bu insan.